الركن الخامس من أركان الإسلام حج بيت الله الحرام لمن استطاع عليه إسلام إسلامنا الله زيارته نعم. الحج يجب في العمر مرة وما زاد فهو تطوع. انسان حج فمن استطاع على الحج لابد أن يبادر الحج ولا يؤخر. kimin haləsizə çatırsa artıq ona vacibdir ki onu tez içində həcciyi gecikdirmək olmaz. Nə məhəbbət <laughs> bu arkan al-İslam al-5ə və bu sadiqlarımız hamısı İslamın 5 sütunudur. Al-İslam bu nəyə? Yəni al-İslam kəlbinə yəqum hada al-binə ala a'midə 5. Əgəttnə amud 1 min hada al-a'midə enhara al-binə. Fələbəd an nuhafiz ala hada al-arkan al-5ə və Allahu a'lem. İslam dinə bu 5 dirə üzərində bina olmuşdur. Elə bil ki bu dirəklərdən hər hansı biri olmazsa bu bina artıq çökməyə doğru gedər. Ona görə biz də üzərimizə vacib olan odur ki, bu beş rüknü haqqı ilə qoruyub onu əməldəyək, düzünü Allah